İmam Həsən Əsgərli Səlamın yatdığı zindanın bir müddət rəisi Salih olub. Deyir Abbası xəlifəsi məmur göndərdi ki, Salihə deyin ki, hər nə qüdrəti var İmam Həsən Əsgər əleyhissalama zülm eləsin. Deyir, məni çağırdılar, dedilər ki, İmam Həsən Əsgər əleyhissalama əlindən nə zülm gəlir elə, nə bacarırsan elə, heç bir zülmüm ondan əsirgəmə. Deyir, mən dedim ki, siz bundan da qabaq iki dənə məmur göndərmişdiniz ki, geçsinlər İmam Həsən Əsgər əleyhissalama zülm eləsinlər. Amma o iki nəfər gəldi, elə günlərlə qaldılar İmam Həsən Əsgər əleyhissalamın zindanının hücrəsinin qarşısında. Onlar onun günüzlər ibadətlə, itaətlə, oruçla, gecələr də səcdə ilə, ruku ilə, ibadətlə məşğul olduğunu gördülər. Dedilər ki, heç bir söz tapa bilmirik deməyə. Bu qədər zülüm müqabilində imam öz işindədir, Allah'ı ilə münacatındadır. İndi siz yenə mənə məmur göndərmişsiniz buna zülüm. Axı buna mənim zülüm eləmək qüdrətim çatmır. Baxmayaraq bu qədər zülümə hərəsə. O bir nəfər var idi məlunlardan əvvəl. Həzrət Əli Aleyhisselamın onların nəsilləri ümumiyyətcə Ali Əliyə düşmən idilər. Tarixdə bu ad almışlar, adı yadımdan çıxdı. İmam hansı ki zindana düşürdü, o məmləkətdə ən əhli beytə, Ali Əliyə, övladı Əliyə düşmən var idi, onu gətirib zindanban eləyirdilər. Baxın bu nə qədər cinayətin nə həddidir. Baxırdılar məntəqədə kimdir Ali Əliyən çox düşmən, gətirirdilər ki bundan sonra zindanban sənsən. Yetər ki zülm eləsin, əlinə fürsət düşüb axı. Əlinə bir fürsət gəl baxı. Bu elə bunu axtarırdı da. İmam Həsən Əsgər əleyhissalama deyir, bir nəfər Ali Əliyə düşməni idilər, onu gətirdilər zindanban elədilər, zindanın rəhbəri qoydular. Deyir, gəldi İmam Həsən Əsgər əleyhissalamı. Zindanda görən kimi ixtiyarsız üzün qoydu İmam Həsən Əsgər ağanın yanında torpağa. Dedi ki, and olsun Allaha, sənə vuruldum bu gündən sonra. İmam Həsən Əsgər əleyhissalamın bir baxışı düşməni dəyişib. Onun məclisinə gələnlərə İmam Həsən Əsgər əleyhissalamın baxışı nələr eləməz. Bir dəfə baxa bilsə, özünə cəzb eləyəsən imamın baxışların. Xoş o insanların halına ki, tarixdə imamın diqqətini özünə cəlb eləyiblər. Zülmü ilə, üsyanı ilə yox, mərifəti ilə. İmamın nəzərin cəlb eləyiblər, imamın nəzərin qazanıblar. O xəyali rahat yatar ki, imam zamanın nəzəri məndədir, zamanənin sahibinin diqqəti məndədir. Xoş, dünyanın harasında var o möminlərin halına.